İsrailin baş naziri Benyamin Netanyahunun mümkün ölümü ilə bağlı iddialar böyük müzakirələrə yol açıb. İddia edilir ki, Netanyahunun qəhvə içmə görüntüləri süni intellektlə hazırlanıb. Bu fikirlər nə qədər əsaslıdır? Qlobal Infoza danışan informasiya texnologiyaları üzrə mütəxəssis Elvin Həsənov deyib ki, hər hansı videonun süni intellektlə yaradılıb-yaradılmadığını müəyyən etmək üçün həmin materialın orijinal faylı, mənbəsi və texniki data məlumatları analiz edilməlidir. Stat: Sadəcə görüntüyə baxaraq qəti nəticə çıxarmaq mümkün deyil. Süni intellekt texnologiyaları o qədər dəyişib ki, artıq insanlar gördüyü hər videoya avtomatik şəkildə inanmaq əvəzinə onun mənbəsini yoxlamağa daha çox diqqət etməlidirlər. Bir kadrda görünən hansısa detal videonun süni intellektlə yaradıldığını sübut etmir. Çünki bu tip anomaliyalar montaj, kamera bucağı və ya video sıxılma nəticəsində də yarana bilər. Süni intellektin özü də deepfake videoları müəyyən etmək üçün istifadə oluna bilir. Xüsusi analiz alqoritmləri və proqramlar videonu texniki səviyyədə yoxlayaraq onun manipulyasiya edilib edilmədiyini qiymətləndirə bilir. Amma burada da 100% dəqiqlik hər zaman mümkün olmur. Statın sonu. Qeyd edək ki, kəşfiyyat orqanları Netanyahunun öldürülməsi və yaralanması ilə bağlı məlumatların əsassız olduğunu açıqlayıb. Əziz izləyicilər, xəbərlərdən məlumat əldə etmək üçün kanalımıza abunə ola bilərsiniz.